Paçım, yazıp bildirirəm ki, sənin heç kimin deyiləm. İçdiyim suyunun sidik kisəsi, yediyim çörəyinin bağırsağıyam. Bugündən öz qocalığımın uşağıyam, öz ölümümün qocasıyam. Mən zəhmətkeş yazıcı deyiləm, məhsuldar yazıcı da və şair olmaq istəməmişəm. Şeirlər adətən yalnız o duyğular ki, yığılır üst-üstə və artıq dayana bilmirsən, yazmağa məcbursan, adətən mən şeirləri elə yazıram. Yəni, bir duyğu ilə şeir yazmamışam indiyə kimi. 2000-ci ilə qədər hamının şeirləri kimi şeirləri. 2000-ci ildə təsadüfən bir şairlərin məclisinə düşdüm. Orada məsələn, Həmid Erişçinin adını çəkdilər, Salam Sarvanın adını çəkdilər, Rasim Qaracağın adını çəkdilər. Mən və axtardım bütün bu şairlərin hamısını oxudum. Təqribən bir 6 ay ərzində. Və fikirləşdim ki, əgər doğrudan da yaxşı şeir budursa, elə mən bunu yaza bilərəm də. O vaxtda mən Mərkəz qəzetində ədəbiyyat səhifəsi hazırlayım. Və 5 dənə cəmsi şeir yazdım. İmzasız o şeirləri çap elədim. Öz imzamı qoymadım. Şeirləri bir səhifədə çap elədim ki, görək hələ ədəbi mühitin buna reaksiyası nə olacaq. Və üstündən bir həftə keçəndən sonra yenə o şairlərin məclisiydi, belə yığışmışdılar, söhbət edirdilər ədəbiyyat haqqında. Mən gördüm ki, hamı bu 5 dənə şeirdən danışır. Heç kim də bilmir ki, bunun müəllifi kimdir. 4 hekayə yazmışam, onun ikisini cırdım, ikisini saxladım. Yəni, ikisi xoşuma gəlmədi, amma çox təəssüf ki, onları çap eləmişdim. Və bir Gölə Qarğı Sancar romanı, mən fikirləşirəm ki, müəyyən yaşdan sonra o romanın redaktəsinə bir də qayıtmaq lazımdır. Onu publisistik elementlərdən təmizləməkdən ötürü. Poeziya haqqında biraz məntiqlə, riyazi qanunlarla düşünür. Yəni, poeziya çox dəqiq, riyaziyyat qədər dəqiq bir şeydir mənim üçün. Mən ona görə, məsələn, heç vaxt şeirimdə cüzi misralarda yüngülvari belə ovqat yaratmaq, o təəssüratı yaratmaq istəmişəm. Mən istəmişəm həmişə riyazi şeir yazım. Sübh vaxtı özümü çox belə təmiz hiss edirəm. Amma tutaq ki, məsələn, günorta saat 2-dən sonra mənə elə gəlir ki, kirlənmişim. Belə, bunu hərfi mənada başa düşmək lazım deyil. Kirlənmiş mühitdə o yazı yazmaq, mən onu bacarmıram. Yəni, heç vaxt eləməmişim. Mən doğrudan istəyirəm Azərbaycan ədəbiyyatında bir heç olmasa bir dənə yaxşı nəsir əsər yazmaq. Ya bir hekayə, məsələn, yaxşı bir hekayə. Tutaq ki, Çexovun 6 nömrəli palatası kimi bir. Bax, belə birdir, bəlkə bir dənə də olsun. Ancaq onun arzusundayım. Son vaxtlar belə bir məndə fikir yaranıb ki, absurd poeziya yazmaq və bunu elə yazmaq ki, duyğudan, hissdən məhrum olmasın da. Bayaq dediyim kimi, yalnız riyazi qanuna uyğunluqlarla yazılmasın. Absurd, amma içində duyğu olan şeirlər yazmaq. İndi bacarsam onu da yəqin ki, yazaram. Amma bacarmasam, da günah mənim deyil. Yazı stolum. Belə deyim, bu burdan ibarət. Bütün mənim kitabxanam, kompüteri, kağız kağızım bulardım. Sonra buradan başlayır bizim orada dostlarla, şair dostlarla. Burada məsələn, mənə deyirlər ateistim. Evdə ən qədim Quran kitablarından biri var. Sonra başlayır buradan şairlərin süfrəsi. Və elə araq şüşələri çəksiniz, onlar heç olmasa onlar qoy görsünlər və bu qədər içki içməsinlər. Məni də az içirsinlər. Bizim şairlərdə bir balaca bir dənə masası var. Burada yığışırlar.
yemem, dostum yazıcılar şeylerim. Bunların içki şişeleri ancak ben içimler kurtarımla içimde kalmıyor. İçkiden daha çok doping kimi istifade edeceğim. Yazı yazandan sonra o yorgunluğu, o çektiğim, o heyecanı, o yazı müddətində keçirdiyim həyəcanı azaltmaqdan ötürü belə yəni bir bağlıca hansısa bir dostumla və yaxud adətən çox vaxt da tək olurum elə evdə. Özüm tək, məsələn, yüngülvari belə bir qəbul edirəm ki, o həyəcan biraz azalsın. Çünki mən yazı yazanda həddindən artıq həyəcanlandırıram. Yəni, əlim ayağım titrir o yazı prosesində.